Salyanda Ulu Öndər Heydər Əliyevin xatirəsinə bədləşdirmək və rayonda futbolun kütləviliyinə nail olmaq məqsədi ilə Salyan rayon Gənclər və İdman İdarəsinin təşkilatçılığı ilə ümumili lider Heydər Əliyevin anadan olmasının 100 illik yubileyinə həsr olunan futzal üzrə rayon çempionatı keçirilib. 2-8 may tarixlərində Salyan Olimpiya kompleksində idarə, müəssisə və təşkilatlardan ibarət 8 komandanın iştirak etdiyi çempionatda yarışlar hər qrupda 4 komanda olmaqla 2 qrup üzrə keçirilib. Yarım final oyunlarında Fövqəladə Hallar Nazirliyinin Muğan Regional Mərkəzinin və Dövlət Yanğından Mühafizə hissəsinin komandaları qələbə qazanaraq çempionatın finalına vəsiqə qazanıblar. Finalda Salyan rayon icra hakimiyyətinin Gənclər və İdman İdarəsinin hüquq mühafizə orqanlarının rəsmiləri və futbol həvəskarları iştirak edib. İdman mübarizəsi şəraitində keçən çempionatın final oyununda Salyan rayon Dövlət Yanğından Mühafizə hissəsinin komandası Fövqəladə Hallar Nazirliyinin Muğan Regional Mərkəzinin komandasına 2-0 hesablı nəticə ilə qalib gələrək çempionatın qalibi olub. Çempionatda 1-2 yeri tutan komandaların üzvləri diplom, medal və kubokla təltif edilib. Ulu Öndər Heydər Əliyev birinci hakimiyyət dövründə və ikinci hakimiyyət dövründə Azərbaycan idman inkişafında xüsusi xidmətlər olmuşdur. Bugünkü bizim dayandığımız Olimpiya İdman Kompleksi Ulu Öndər Heydər Əliyevin əsərlərindən biridir. Azərbaycan Respublikasının idmanının inkişafında müstəsna ən yüksək səviyyədə Ulu Öndər Heydər Əliyevin xidmətləri olmuşdur. Mən bir idmançı olaraq Ulu Öndərə Allahdan rəhmət diləyirəm. Onun ideyaların daim yaşaması uğrunda mübarizə aparacağam.